Laçın rayonunda çətin relifli ərazidə xidməti döyüş tapşırığını yerinə yetirərkən sıldırım qayalardan qopan qaya parçası Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları Əskər Xudiyev Samir Səmədoğlu və Əskər Əliyev Tahir Çingizoğlunun üzərinə düşüb. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Nəticədə Əskər Samir Xudiyev aldığı bədən xəsarətlərindən hadisə yerində, müxtəlif bədən xəsarətləri alan Əskər Tahir Əliyev isə bir qədər əvvəl vəfat edib. Faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Allah rəhmət eləsin.